Marneoli bələdiyyəsində açıq görüşlərin keçirilməsi davam edir. Dövlətin mərkəzi və yerli nümayəndələri Qasımlı kəndində, Candar masivində və şəhərin bir neçə küçəsində əhali ilə görüşdülər. Onlar yerli sakinlərin ehtiyacları ilə tanış oldular və görüş çərçivəsində vətəndaşların qarşısında duran problemlər qeydə alınaraq növbəti ilin büdcəsinə nəzərdə tutulacaq. Hökumət nümayəndələri paralel olaraq Marneolinin girişində olan yenə də böyüyəcəklər abidəsinin ərazisində qurulan istirahət parkını da nəzərdən keçirdilər. Bugün Qasımlı kəndində əhali ilə görüşə gəldik, açıq görüşlərə və burada əlbəttə hər zaman biz gələndə çox qürur hiss keçiririk. Çox aktiv əhalidir, Qasımlının əhalisi. Var bəzi hansı problemlər aslında ki, xalq səsləndirdi. Suvarma suyu problemi var, çox ciddi şəkildə dayanıb. İçməli su problemi də burada insanlar tərəfindən söylənir. Biz hal-hazırda əlaqə saxladıq su idarə, Marneoli Sopsxali ilə, hansı ki, gərəkən addımlar atılacaqdır. Əlbəttə, bəzi problemlər, Energopro ilə bağlı problemlər var, insanları narahat edən və bu ilə də yanaşı görülən işlərdən də müzakirə elədik. Effektiv şəkildə addımlar atılır dövlət tərəfindən, yerli munisipalitet tərəfindən və inanıram ki, yaxın gələcəkdə bu səsləndirilən problemlər həll edilir. Əhali bizimlə görüşə çox fəal şəkildə qatılır. Onlar qarşılarında duran hər bir problem haqqında bizə danışaraq ətraflı məlumat verirlər. Elə problemlər var ki, tez zamanda həll edilir. Lakin vətəndaşları narahat edən bəzi problemlər də var ki, gələn ilin büdcəsinə nəzərdə tutulacaq. Vətəndaşlarla bu cür görüşlərin baş tutması bu prosesi daha da asanlaşdırır. Rayon nümayəndələrinin gəlibdir bura, kəndə bizim problemləri qulaq astılar. Su problemi var, içməli su problemi var. Bunun hamısını yol problemidir, işıqdır, bunların hamısını tamamlamağa söz verdilər. Bundan qabaq asfalt deyilmişdi, çəkildi, işıqlandırma çəkildi. Bənzər görüşlərin keçirilməsi Marneoli bələdiyyəsi miqyası ilə gələcəkdə də davam edəcək. Daxili İşlər Nazirliyinin Acara Polis Departamentinin Xullo rayon bölməsinin əməkdaşları keçirilən operativ axtarış və istintak tədbirləri nəticəsində 2000-ci il təvəllüdlü 3 şəxsi az yaşlı qızı qaçırtmaq ittihamı ilə həbs ediblər. Cinayət 7 ildən 10 ilədək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. İstintakla təsdiq olundu ki, Xullo bələdiyyəsində bu şəxslərdən biri ailə qurmaq məqsədi ilə 2003-cü il doğumlu az yaşlı qızı qaçıraraq Çalka istiqaməti ilə Batumi-Axalçıxı avtomobil yolunu keçməklə aparıb. Hüquq mühafizəçilər hər 3 şəxsi həbs ediblər. İstintak Gürcüstan Cinayət Məcəlləsinin 143-cü maddəsinin 3-cü hissəsinin A və D alt punktu ilə aparılır. Bu şiferlərin bunları qırıqları bu bəriyi dəyişmədim. Ona görə ki bu içəri tökülmürdü. Amma o qalanları dəyişdim də. Deyəndə olanını dəyişdim. Olmayan da elə də qırıq durur. Marneoli bələdiyyəsinin Şulaver kənd sakini Həmid Məmmədovun açıqlamasına görə onun yaşayış evinin dam örtüyünə cari ilin 11 iyul tarixində yağan güclü dolu nəticəsində ziyan dəyib. Onun bildirdiyinə görə dam örtüyünə ziyan dəydiyindən dolayı yağış yağan zaman çətinlik çəkirdi və buna görə də o öz xərci ilə dam örtüyünün yarı hissəsini bərpa edib. Ha, hər yerə burada Şulaverə çox dolu düşdü də, maşınları da xarab elədi, evimizi də, maşını da vurdu mənim dolu. Nə varım da, dedilər, gəldilər, baxdılar hamısı da, hə dedilər, yazdılar, pozdular, sonra da gətdilər, hamıya verdilər, mən də gətirmədilər, nə də vermədilər. Qramiçə də gəldi, baxdı, dedi, xaraşı, çıxdı, getdi, daha gəlmədim. Mənim haradasa da 20 şiferimi deşmişdi. Sonra köyünə şifer məndə var idi, bu oyun üstünün ekstrini dedim, sonra yenə xarab olar. Yorğan düşək zat batmasın deyim, dəyişdim də belə, şiver də oradadır, qarajdadır. Yəni, bax, belə də qaldı, vermədilər. Marneoli bələdiyyəsinin Şulaver kənd sakini Həmid Məmmədov yardım tələb edir. Bana da versinlər, mən də qarim qırşamı da, görürsünüz nə gündədir də mənim qırşam. Köyünə şiver də hamısı da qırıq-qırıqdır. Marneoli bələdiyyəsinin meriyasından verilən açıqlamaya görə Şulaver sakini Həmid Məmmədov 2019-cu ilin iyul ayında baş verən təbii fəlakət nəticəsində zərər çəkənlər bazasında yoxdur.
Vətəndaş Həmid Məmmədov isə yerli özündar etməyə carili noyabrın 5-də yazılı müraciət edib. Komissiya isə sözü gedən problemi qanunla nəzərdə tutulmuş vaxtda öyrənəcək. Xatırladaq ki, carilin 11 iyul tarixində yağan güclü dolu nəticəsində Marneoli bələdiyyəsinin bir neçə kəndinə ziyan dəymişdi. 30%-dən çox ziyan dəymiş evlərə isə dövlət tərəfindən da mürdükləri paylanmışdı.